Bəzi sosial şəbəkə hesablarında güya Azərbaycan ordusunun mövqelərinin atəşə tutulması barədə əsassız məlumatlar paylaşılır. Bu məlumatları qəti sürətdə təkzib edirik. Bu barədə Yeniavas Komand Müdafiə Nazirliyindən bildirilib. Nazirlik vətəndaşlarımıza bu cür yalan məlumatlara aldanmamağa və rəsmi təsdiqini tapmayan məlumatları paylaşmamağa çağırır. Yağın 6 aydır Qarağaq ilə bağlı çox mühüm dəyişikliklər olacaq. Axsabacom xəbər verir ki, bu sözlər TV Musavatın efirində yayımlanan canlı debat verilişində hərbi ekspert Ədalət Verdiyev deyildi. Hərbi istiqamətində ciddi dəyişikliklər olacaq. Bu süs-sumaranların fəaliyyəti məhdudlaşdırılacaq. Yəni yeni alternativ qol tam keçib təmin olunacaq. Bundan sonra ümumiyyətlə biz Laçın şuras istiqamətində Rusiya sünmalanmasını görməyəcəyik. Də Expert Provai